bəstəkar mahnıları, xalq mahnılarından mix toplam şəkildə bir maraqlı bir mahnıdır. Rəhman qardaşım inşallah öz ansambli ilə müşahidə eləyəcək məni. Mən əvvəlcədən təşəkkürümü bildirirəm. Mənə elə gəlir ki, gözəl də alınacaq. Buyur və digər nəzərdə tutduğum ki, mahnı var. O yazdırdığın eşq oduna yandı canım. Onu da irəliyən dəqiqələrdə ifa eləyəcəksən. Buyur əzim. Gülsün bel oynasın. Ay sen oyna ince bel oynasın.
dolaştan gel yana yana. Yaşmadım hoş dolaştan gel yana yana. Gözü kuru yaştan gel yana yana. Mehmetler yoktu sende gel yana yana. Ateşin var külüm yok, kırgın oldum gülüm yok. Ateşin var külüm yok, kırgın oldum gülüm yok. Ben bu derde düşenim. Təşəkkürlər, alqışlara layiq bir ifa. Həmişə olduğu kimi, bəli dəyərli tamaşaçılar 050 854 84